Bitdi, qurtardı. Bəli, bundan sonra kimin 16 yaşı yoxdursa, 16 yaşına çatmayıbsa, onlar sosial şəbəkələrdən istifadə edə bilməyəcək. Qadağa var. Qadağanı pozan şəxslər isə 49.000 dollar cərimə olunacaqlar. Məbləğə baxın, 49.000 dollar. Fantastik rəqəmdir. Bəli, bundan sonra hansı valideyn ki, öz övladının sosial şəbəkəyə girişinin qarşısını ala bilmirsə, əgər onun 16 yaşı yoxdursa, tamam olmayıbsa, o zaman 49.000 dollar cərimə ödəmək olacaq həmin ailə. Bu qanun Avstraliyada qəbul olunub. Avstraliyada qəbul olunan yeni qanuna görə kim 16 yaşına qədər çatmayıbsa, o sosial şəbəkələrdən istifadə edə bilməz. İstifadə edə bilər, ancaq o vəziyyətdə ki, bununla bağlı valideynin öz razılığı olsun. Yəni, valideyn qeydiyyatdan keçsin, bu qanunu icad edən şəxslər bir şey olarsa, həmin valideynin yaxasından yapışacaq. Bəli, belə də olacaq. 49.000 dollar vermək istəməyənlərsə təbii ki, övladlarını sosial şəbəkələrə buraxmayacaqlar. Qeyd edeyim ki, son 5 ildə Avstraliyada sosial şəbəkələr üzərindən demək, müəyyən oyunlar nəticəsində ölən yeniyetmələrin sayı 230 nəfərə bərabərdir. Belə bir qanun Azərbaycanda olsunmu, olmasınmı? Bax, bunu isə sizlər kommentlərdə yazarsınız.